Cəmə ona, kiminki ürəyində Həzrət Əli səxavəti var, gərəkdir onlar mənim caduvun hikmətə şək gələməsinlar. Cəmə ona, bu papağı ki görürsünüz, bunun altı bomboşdur. Allah adildir, Allah hər şeyə qadirdir. Qulam Əli, papağı qoy yerinə. Qoy papağı yerinə. Sükut! Cəmaat, gözünüzü açın, yaxşı yaxşı baxın, indi mucizə başlayacaq. Gədə, qulam Əli, qaldır papağı. Həşi, bir inşaba, bir inşaba, üç cücə birdən. Çox sağ olun. Cəbəyiz dolu olsun. Sizi görüm neyimin demir. Çox sağ olun. Cəmaa, burada təccüblü bir şey yoxdur. Bunu mənə bəxş edin. Baba Dərviş. Allah Allah onun özüdür. Baba Dərviş. Muxtəsər ilə müştəri gəlir. Müştəri. Gəhəş. Gəhəş. Ha, cəmaa. Allah Teala sizdən çox razı olsun. Mən də sizdən çox razı oldum. Günləriniz xoş, xürrəm olsun. Xuda hafiz. Bir köhnə dərvişəm, cəhənnəmə gəlmişəm. Mən bir köhnə dərvişəm, cəhənnəmə gəlmişəm. Zamanəni dolayıb, barmağıma sərmişəm. Zamanəni dolayıb, barmağıma sərmişəm. Dəqdə dəqal fətəndi, tüpəl küval kərəndi. Tüpəl kümal kümü hal, diyən diyən diyəndi. Mən bir köhnə dərvişəm, çox sifətlər görmüşəm. Mən bir köhnə dərvişəm, çox sifətlər görmüşəm. Doğru sözə həmişə rişqənd edib gülmüşəm. Doğru sözə həmişə rişqənd edib gülmüşəm. Dəqdə dəqal fətəndi, tüpəl kəral kərəndi. Tüpəl kümal kümuhal, diyən diyən diyəndi.